Kırım körpüsündə partlayış baş verib. Nəticədə yanğın başlayıb, nəqliyyatın hərəkəti dayandırılıb. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Rusiya Milli Antiterror Komitəsi körpüdə yük avtomobilinin partladıldığını bildirib. Bu da körpünün avtomobil yolu hissəsində dağıntılara, dəmir yolu xəttində isə 7 yanacaq sisterninin yanmasına səbəb olub. Qeyd edək ki, Kırım körpüsü yarımadanı Rusiya ilə birləşdirir. А мне кажется, вообще два взрыва было, нет? Просто если бы это была ракета, она бы и это задела, и второй мост. В любом случае.